Hər vaxtınız xeyir olsun, hörmətli futbol azarkeşləri Qol TV-də Uşaq Ligası həyəcanı qaldığı yerdən davam edir. Sizə U15 Ligasında Zirə Neftçi İdman Klubu görüşünü təqdim edirik. Çempionatın favoritlərindən biri Zirə Outsider Neftçi İdman Klubunu qəbul edir. Xatırladım ki, İdman Klubunun aktivində hələ ki xal yoxdur. Zirənin isə aktivində 6 xal var. Birinci turda da komanda istirahat etmişdi. Hal-hazırda 4. turun görüşləri oynanılır. Futbolçular bir-birlərlə salamlaşırlar. Eyni zamanda bir-birlərinə də uğurlar arzu edirlər. İndi hakimlərlə komandanın kapitanları Zirədən 4 nömrəli oyuncu Fərid Cabbarlı, İdman klubunun 3 nömrəli oyuncusu Hüseyin Mirli indi topu və qapıları seçirlər. Hörmətli futbol azarkeşləri, hələ heyətlərə nəzər salmırıq. Görüşdən öncə bilirsiniz ki, şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik sükutla yad olunur. Allah bütün şəhidlərimizə rəhmət eləsin, yaxınlarına səbir versin. Qarabağ Azərbaycandır. Beləliklə, hörmətli futbol azarkeşləri qarşılaşma bir neçə saniyədən sonra start götürəcək. Görüşü idarə edən hakimlər briqadası ilə tanış olaq. Baş hakim Əl-Əhsəd İbrahim Xəlilovdur. Onun köməkçiləri Hüseyin İmanov və Nurlan Əhməzadədir. Görüş başladı. Hər iki komandaya uğurlar arzu edirik. Gəlin heyətlərlə tanış olaq. Əvvəlcə ənənəyə sadiq qalaraq qonaqlar Neftçi İdman Klubundan başlayaq. Qapıda 1 Əbdürrahman Qasımlı, 4 Kənan Babayev, 8 Uğur Əhədli, 5 Murad Mikaylov, 3 Hüseyin Mirli komandanın kapitanı, 6 Vasif Məmmədov, 13 Amin Hüseynov, 10 Asif Məmmədov, 6 Əli Əliyev, 19 Həsən Məmmədov, 22 Məhəmməd Mazanov, baş məşqçi Elçin Şükürov. İndi izrəllər sol cinahla hücum qurmağa çalışırlar. Görək onların bu hücumları indi yox, müdafiəçiyə deyərək top meydançanı tərk edir. İndi zirənin heyəti ilə tanış olaq, gəlin bu hücuma baxaq, sonra meydan sahiblərinin heyətinə nəzər salaraq. İndi təhlükəli hücum qurmaq üçün əla şanslar. Qapıya zərbə Əbdürrahman Qasımlı komandasını real qoldan xilas edir. Küncdən zərbə Zirə görüşə çox sürətli başladı. Görək onlar küncdən meydan sahibləri topu oyuna daxil etdi. İçəriyə doğru ötürmə yox, burada bir qədər qarşılıq yalandı. Heç kim yəni indi topu uzaqlaşdırmağa çalışırlar. Neftçi İdman Klubu buna səy göstərir. Zirəlilər hələ ki topa nəzarət edən tərəfdir. Zirənin heyətinə nəzər salaq. Komandanın bir nömrəsi Xəqan Şükürov, 3 Bahadur Quliyev, 5 Murad Qurbanov, 2 Sərxan Məmmədbəyov, 20 Ziya Baxşiyev, 10 Hüseyin Vəlizadə, 4 Fərid Cabbarlı komandanın kapitanı, 18 İmran Süleymanzadə, 9 Əhliman Süleymanzadə. İndi Zirənin hücumu Hüseyin qapıya zərbə, müdafiəçi yox, o da topa toxunmadı. Top indi Zirənin növbəti hücumu içəriyə doğru ötürmə. Futbolçular topu uzaqlaşdırırlar. Az öncə Zirənin heyətini tamamlaya bilmədik. 9 Əhliman Süleymanzadə, 7 Fuad Həziyev, 11 Emil Usubov, baş məşqçi Seymur Şəbiyev. Ötürmə dəqiq olmadı. Ziya ötürmənin qarşısını kəsindi. Qapıya zərbə və gol! Ziya Baxşiyev uzaq məsafədən qapıya zərbə indirdi. Əbdürrahman Qasımlı bu topun qarşısını kəsə bilmədi. Zirəlilər hesabı açırlar. İndi qol sevincini yaşayırlar və əsgər salamı ilə qol sevincini qeyd edirlər. Təkrarla baxırıq. Ziya
sağ ayağı ilə qapının yaxın küncünə nişan aldı və top toru silkələdi. Nefci İdman klubu mərkəzdən topu oyuna daxil edəcək. Hələ ki, görüş yeni başlayıb, kifayət qədər vaxt var. Buna görə tələsmək lazım deyil. Qonaqlar topu oyuna daxil edirlər. İzrəllər dərhal ilərdə pressing etməyə çalışırlar. Bəli, bu pressingdə öz bəhrəsini verdi. İndi sağdan hücum qurmağa çalışır Sərxan. Mərkəzə doğru ötürmə. Bir qədər geriyə çəkilir İzrəllər. Bahadur hələ ki top ondadır. İrəliyə doğru ötürmə. Ötürmə dəqiq olmadı. İdman klubu topu uzaqlaşdırmağa çalışır. Bəli, top meydançanı tərk elədi. Meydan sahibləri out atışını yerinə yetirəcək. Sərxan Məmmədbəyov topu oyuna daxil edir. İzrəllər növbəti qol axtarışlar. İndi səhv etməmsə Ziya Baxşiyev idi. Ona qarşı qayda pozuldu. Baş hakim İbrahim Xəlilov görüşü dayandırır. Zirə standart vəziyyətdən topu oyuna daxil edəcək. Qonaqların qapısı 1000 nəfərdən ibarət canlı sət qrup hakim onu lazım olan nöqtəyə çəkir. Standart vəziyyətdən topu oyuna komandanın 2 nömrəli oyuncusu Sərxan Məmmədbəyov oyuna daxil edəcək. Baş hakim bildirir ki, mənim fitimdən sonra topu oyuna daxil edə bilərsən. Hakim yerini aldı, bəli, işarəsini də verdi. Sərxan deyə baxaq, içəriyə doğru ötürmə, başla qapıya zərbə yox, alınmadı indi. Və buna baxmayaraq, Zirə futbolçuları ikinci topu Nefti İdman klubunun qapısından keçirir. Qolun müəllifi 10 nömrəli oyuncu Hüseyn Vəlizadi oldu. Yol üstü top kiməsə dəymişdi, lakin bu heç nə dəyişmir. Zirə 2-0 hesabı ilə öndədir. Təkrar baxırıq. Sərxan topu oyuna daxil etdi. Hüseyn ona heç kim mane olmurdu. Qapıya zərbə və hesab artır. İdman klubu növbət dəfə mərkəzdən topu oyuna daxil edir. Xatırladım ki, hal-hazırda 4-cü turun görüşləri oynanılır. İdman klubunun aktivində qeyd etdiyim kimi hələ ki hal yoxdur. Onlar ilk turda evdə Qəbələni qəbul etdilər. 3-2 hesabı ilə məğlub oldular. İkinci turda komanda Asko Arena'da Səbay ilə qarşılaşdı. 3-1 hesabı ilə məğlub oldu. Üçüncü turda isə, yəni ötən mövsüm öz meydanda Kəpəzə 1-2 hesabı ilə məğlub oldu. Halbuki həmin görüşün ilk hissəsindən sonra Nefti İdman klubu futbolçuları hesabla öndə idi. Fasilədən sonra Kəpəz 2 gol vuraraq qələbə qazandı. Zirədə isə vəziyyət tamamilə fərqlidir. Komanda qeyd etdiyim kimi ilk turda istirahət etmək məcburiyyətində qalmışdı. İkinci turda vətənin qapısından 6 cavabsız top keçirdi. Ötən tur Zirə Şimal Elitin qonağı olmuşdu. 8-1 hesabilə rəqibini məğlubiyyətə uğratmışdı. Zirə indi növbəti hücuma çıxır. İmran istiqamətini ötürmə müdafiəçi var. İndi müdafiəçinin geri qoydu. Açılmaz zərbə. Top qapıdan azca aralı keçdi. Zirənin 2-0 üstünlüyü davam edir. Ziya Baxşı və Hüseyn Vəlizadənin vurduğu qollarla meydan sahibi öndədir. Sərxan top oyuna daxil etdi. Nihat rəqibini keçməyə çalışırdı. Buna baxmayaraq top yenidən Zirədə qaldı. Sərxan ara ötürməsi. Yox, hələ ki top indi Zirədə qaldı. Emin yerdə qalmışdı. Lakin oyunu davam etdirir. 3-0 Əhlivan Süleymanzadə də bu görüşdə öz qolunu vurur. Az qala Emil Usubov yıxılacı idi. Əgər yerdə qalsaydı, əlbəttə ki 11 metrlik cərimə zərbəsi təyin olunacaq. Təkrar baxırıq, yıxılmadı. Süleymana gözəl ötürmə verdi. Daha doğrusu Əhlivan Süleymanzadəyə gözəl ötürmə verdi və 3-0. Bugün U15 Ligasının B qrupunda daha 4 qarşılaşma keçiriləcək. Daha doğrusu artıq gəlin qonaqların bu hücumuna baxaq. Qapıya yox, zərbə olmadı. İzrəllər bir yerə toplaşaraq bu hücumun qarşısını kəsdilər. Artıq Kəpəz Cənub Elit görüşü başa çatıb. Meydan sahibləri 5-2 hesabı ilə qələbə qazandılar. İzrəllər növbəti hücumda içəriyə doğru ötürmə yox. Müdafiəçiyə dəyən top meydançanı tərk edir. İkincidən zərbə Zirənin hücumu davam edəcək. Saat 12:00. Qonaqların növbəti hücumu da yarımçıq qaldı. Zirə topu irəliyə göndərir.
hələ ki meydançanın özlərindən aid olan hissəsindən çıxa bilmirlər. Sərxan irəliyə göndərdi. Ziya Emilov boş idi. Elə Emil istiqamətinə ötürmə. Emil içəriyə baxdı qapıya. Zərbə 4-0. Səhv etməmsə qolun müəllifi Hüseyn Vəlizadədir. Özünün ikinci komandasının dördüncü qolunu vurdu. Emil deyəsən ikinci məhsullar ötürməsidir verir. 4-0 qonaqların işi bir qədər çətinləşdi. Bu fərqi aradan qaldırmaq onlar üçün çətin olacaq. Elə görüşün favoriti də açıq-aşkar meydan sahibi Zirək göstərilirdi. Bir daha xatırladım ki, Zirə ikinci turda Vətənin qapısından 6 top keçirmişdi. Üçüncü turda Şimal Elitin qapısından 8, hal-hazırda Neftçi İdman Klubunun qapısından isə 4 top keçirib. İndi Asif zərbə alınmadı. Zirəllər buna imkan vermədi. Asif qapıya zərbə və gol! Gözəl zərbə, gözəl gol alındı. Asif Məmmədov qapıya dəqiq nişan aldı. Top qapının uzaq 9-luğuna daxil olur. Xaqan Şirov bu topun qarşısını kəsə bilmədi. Çox gözəl gol izlədik. Qonaqlar bir qədər ümidləndi. Hesab arasındakı fərq 3 topa çatır. Qonaqların ehtiyat oyuncular skamyasını sizin diqqətinizə çatdırım. Bir qapçı var, 12 Səid Rüstəmli, 11 Cəfər Hüseynov, 2 Ratmir Kaftunov, 98 Rəvan Həsənov, 18 Murad Ağayev, 17 Nihat Vəliyev, 15 İbrahim Abdullayev. Hər an Elçin Şükürov onlara da şans verə bilər. Zirə növbəti hücumunu qurmağa çalışırdı. Qonaqlar topu uzaqlaşdırır. Top orunda indi meydanın mərkəzində mübarizə gedirdi. Oyundan kənar vəziyyət və hakim görüşü dayandırır. Tədricən ilk hissənin sonlarına doğru gedirik. Görüşdə 5 qol vurulub, meydan sahiblərinin 4-1 üstünlüyü davam edir. İdman klubu topu oyuna daxil edəcək. Zənnimcə artıq ilk hissəni bitirmək olar. Bəli, hakim belə də edir. Əlövsət İbrahim Xəlilov ilk hissənin başa çatdığı fiti səsləndirir. Qısa fasilədən sonra yenidən birlikdəyik. Bir daha hər vaxtınız xeyir olsun, hörmətli futbol azarkeşləri. Yenidən Şağan Olimpiya idman kompleksinə bağlanırıq. Zirə Neftçi idman klubunu qəbul edir. Meydan sahiblərinin 4-1 üstünlüyü davam edir. Qolları bir daha xatırlayıq. Əvvəlcə Ziya Baxşıyev gözəl zərbə ilə hesabı açdı. Bir qədər sonra Hüseyn Əvəlizadə hesabı 2 topu çatdırdı. Əhliman Süleymanzadə 3. Yenidən Hüseyn Əvəlizadə özünün ikinci komandasının 4-cü qolunu vurdu. İlk hissənin sonlarına yaxın idman klubunun 10 nömrəli oyuncusu Asif Məmmədov gözəl zərbə ilə fərqi 3 topa çatdırdı. Görək ikinci sırə bizləri nə gözləyir? Ümid edək ki, maraqlı idman mübarizəsinin şahidi olaraq İbrahim altdan topu oyuna daxil edir. Meydan sahibləri onlardan topu aldı. İndi Hüseyin Fəlizadə istiqamətində çox sürətli bu dəfə də ötürməni Emil verdi qapıya zərbə. Qapçı Qasımlı komandasını qoldan xilas elədi. Zirə növbəti hücumunu qurmağa çalışır. 4-1 hesabı ilə öndədir. Buna baxmayaraq sürətli hücumların kəsərlərini bir qədər də artırırlar. İndi sağ cinahdan bu dəfə növbəti hücum indi içəriyə doğru ötürmə. Bir qədər hücum ləngidindir. Nihat ötürüldü. Nihat sola qədər qapıya zərbə və qol. 5-1 hesab artıq bir qədər böyüdü meydançaya. Sonradan daxil olan 8 nömrəli Nihat Abbasov da öz qolunu vurur. Qolun təkrarı təqdim olunur. Sol ayağı ilə yaxın küncə dəqiq nişan alır. 5-1 yəqin ki, bundan sonra qonaqlar üçün hesabı bərabərləşdirmək və yaxud da önə keçmək onlar üçün çox çətin olacaq. Ötən mövsümdə bu komandalar U14 liqasında qarşılaşmışdı. Hər iki görüşdə
Zirəlilər iri hesablı qələbə qazanmışdı. Bu dəfə də indi qapçı topu oyuna daxil edir. Artıq bu 15 liqasının B qrupunda bütün görüşlər başlayıb. Qəbələ Şamaxı saat 15:00-da bizim görüşlə paralel başladı. Digər görüşlər isə elə indilərdə start götürüb. Sabahil Ağşəhərə qəbul edir Asko Arena, digər görüş isə Ask Arena'nın 4-cü meydançasında keçirilir. Zirə hücumları içəriyə doğru ötürmək, heç kim topa toxunmadı. Qapıya zərbə, daha bir zərbə və hesab artıq 6-1 oldu. İbrahim A tatışını yerinə yetirdi. Hələ qonaqların vaxtı var, buraxılan qollardan birinin əvəzini çıxa bilər. Nəinki, biri, bir-iki dəfə də fərqlənmək şansları var. İdman klubu geriyə çəkilir, top itkisinə yol verilir. İndi Əbdülhəsən Məmmədov topu qazanmışdı. Əbdülhəsən meydana sonradan daxil olan futbolçudur. Avtatışını zirə yerinə yetirdi. Görüş davam etdirilir. Fuad. Qonaqlar topu almağı bacardılar. Yox, keçid baş tutmadı. Zirəlilər topa nəzarətdən tələf idilər. İndi top itkisinə yol verildi. Bu dəqiqələrdə komandalar qarşılıqlı top itkilərinə yol verirlər. Oyun indilərdə Zirənin meydanında gedir. Yox, alınmadı, baş tutmadı. Top meydançanı tərk edir. Həftə sonu A qrupunda da maraqlı qarşılaşmalar var. Bunlardan biri elə derbi adlandırmaq olar. Qarabağ Neftçini qəbul edəcək. Bu görüş Sərhədçi İdman Olimpiya kompleksində keçiriləcək. Digər görüşlər də maraq kəsb edir. Artıq Zaqatala'da maraqlı bir hadisə yaşandı. Zaqatala Azadın masallı, daha doğrusu masallının azad komandasını qəbul edirdi. Bu görüşdə təcili tibbi yardım maşını 40 dəqiqə ərzində stadiona gəlmədiyinə görə Zaqatalaya texniki məğlubiyyət verildi. Zirəlilər hücumda da sağlam bu dəfə gəldilər. Qapçı yox, heç kim topa toxunmadı. Digər görüşlər belədir. Binə Qəsəbə stadionunda keçiriləcək. Baku Sporting sabah, Atletico Tovuzturan görüşü bu görüş sabah keçirilir. Zirə növbəti hücumunu qurmağa çalışır. Qapıya zərbə, Fuad Həziyev özünün ikinci qolunu vurur. 7-1 artıq hesab maraqlı rəqəmlərə gəlib çıxır. Murad Qurbanov küncüdən top oyuna daxil edəcək. Meydan sahiblərinin 7-1 üstünlüyü var. Hakim işarəsini verir. İçəriyə doğru ötürmə. Qonaqlar topu uzaqlaşdıra bilmirlər. Yenidən Murad qarşısında bir rəqib keçdi. Aşırma zərbə indirdi qapıya qapçı Qasımlı. Bu dəfə topu tuta bildi. İdman klubunun növbəti hücumu yarımçıq qaldı. Zirəlilər bu dəfə də sürətli gəldilər. İndi baxaq içəriyə doğru ötürmə. Bu da 8-1. 17 nömrəli oyunçu Əbdülhəsən Məmmədov meydançaya ikinci sədə daxil oldu. O da bu görüşdə öz qolunu vurdu. Paralel keçən görüşdən qol xəbəri var. Bildiyiniz kimi Qəbələ lider idi. Keçirdiyi bütün görüşlərdə qələbə qazanmışdı. 9 xalla Səbailə birinci, ikinci yerləri bölüşdürürdülər. Şamaxı 4-cü topu Qəbələnin qapısından keçirib 4-1 hesabı ilə Şamaxı Qəbələ üzərində qələbə qazanır. Bu oyunda da elə bu görüşdən eyni vaxtda başlayıb, elə yəqin ki, eyni vaxtda da başa çatacaq. Səbail Ağşəhər görüşündə hələ ki hesab açmayıb, elə Vətən Şimal Elit görüşündə də qolsuz bərabərlik davam edir. Əgərləri Səbail Ağşəhər görüşü qolsuz başa çatarsa, bu deməkdir ki, 11-ci pilləyə Neftçi İdman klubu yuvarlanacaq, amma xatırladım ki, Səbail keçirdiyi 3 görüşün hər birində qələbə qazanıb. Kəpəzlər Cənub Elit üzərində qələbə qazanmaqla xallarının sayını 7-yə çatdırıb 4-cü pillədədir. Bu tur EFA məcburiyyətdən istirahət etməlidir. Yəni 5-ci pillədə
qərarlaşmışdı. Amma Şamaxı da qələbə qazandı. 4-cü, 5-ci yerləri daha doğrusu üzr istəyirəm. Bəli, 4-cü və 5-ci yerləri Kəpəzlə Şamaxı tutacaq. Hər ikisi bu tur qələbə qazandılar. Neçə idman klubunun növbəti hücumu yarımçıq qaldı. Zirəllər indi ək hücuma çıxa biləcəklərmi? Uzun ötürmə dəqiq oldu Əbdülhəsən, amma qayda pozuntusu qeyd alındı. Meydan sahibləri növbət dəfə, indi bu dəfə ev tapışırığı yerinə yetirirlər. Zirənin hücumu davam edir. İçəriyə doğru ötürmə və bu da 9-1 Fuad Həziyev növbəti qolunu vurdu. Səhv etmirəmsə Fuad 3-cü qolunu vurur. Gözəl zərbə indirdi. Zirə təhlükəli nöqtədən cərimə zərbəsi yerinə yetirəcək. Az öncə Fuad Həziyev qol vurmuşdu. 4-cü qolunu vurmağa yaxındı qapıya. Zərbə top səhv etmirəmsə canlı səhddə kiməsə dəydi. İbrahim. Adətən biz İbrahimi gördük hər dəfə art atışını. O yerinə yetirir. Növbət dəfə ötürmədə səhvi yol verilər zirəllər. İndi Əbdülhəsən topladı qarşısında. Rəqib keçdi. Ötürməsini verdi. Hüseyn istiqamətinə və qol. 10-1 Hüseyn Vəlizadə növbəti qolunu vurur. Əbdülhəsən Məmmədov yaxşı gördü Hüseyni, paxıllıq etmədi və bu da nəticədə 10-cu qolun vurulmasına gəlib çıxdı. Əslində Neftçi İdman Klubu adına mən də üzülürəm. Artıq onlar 11 hesab ilə məğlub olurlar. Amma bəzən futbolda belə hesablar olur. Bilirsiniz ki, Zirə artıq oturulmuş komandadır. Neçə ildir ki, futbolçular. Bu arada Zirənin heyətində qapçı dəyişikliyi baş verib. Komandanın bir nömrəsi Xəqan Şükürov meydançanı tərk edib, onun yerinə isə 12 nömrəli qapçı Murad Muradov oyuna daxil olub. Fuad bir qədər geriyə çəkilib komandasına kömək etməyə zirəllər. Növbəti sürətli hücum Hüseyn Vəlizadə sağ cinahla rəlir. Özü qapıya zərbə vurmaq qərarına gəldi. Bu da onu 1-1. Səhv etmirəmsə Hüseyn Vəlizadə 4-cü qolumu vurdu. Pokerə imza atdı. Xatırladım ki, bu mövsüm Qol TV-də ilk pokerin müəllifi Hüseyn Vəlizadə oldu. Görək, Hüseynin Vəlizadənin rekordunu təkrarlayan olacaqmı? Hələ qarşıda mövsüm çoxdur, oyunlarımız çoxdur. Bəli. İdman klubu mərkəzdən topu oyuna daxil edir. Gəlin görüşdə vurulan qolları bir daha xatırlayaq. Daha doğrusu qollar çox vurulduğuna görə dəqiqliyi ilə bəlkə də çatdıra bilməyəcəm. Ziya Baxşıyev hesabı açmışdı. Hüseyn 2-ci qolu vurdu. Əhliman 3-cü. Hüseyn yenidən 4-cü qolu vurdu. Fasilə rəfəsində Asif Məmmədov buraxılan qollardan birinin əvəzinə çıxdı. 2-ci hissədə Hüseyn Vəlizadə 2 dəfə, Fuad Həziyev 3 dəfə, Nihat Abbasov, Əbdülxəsən Məmmədov da bu görüşdə öz qollarını vurdular. Hakimlər haqqında nə demək olar? Onlar bu görüşü yüksək səviyyədə idarə etdilər. Görüşün nəticəsinə təsir edəcək səhvlə yadda qalmadılar. Bir daha xatırladım ki, baş hakim Əl-Əsəd İbrahim Xəlilov idi. Onun köməkçiləri Hüseyin İmanov və Nurlan Əhmədzadə idi. 5-ci turda Seymur Şəbiyevin komandası Cənub elitə səfər edəcək. Neftçi İdman Klubu isə öz meydanında vətəni qəbul edəcək. Turi cədvəlində vəziyyət belədir. Bu arada dedim ki, Səbail Ağşəhər üzərində hesabda önə keçdi. Xalların sayını 12-yə çatdırdı. Turin cədvəlinə onlar liderdir, şərəksiz liderdir. Bütün görüşləri qələbə ilə başa vurdular. Beləliklə, baş hakim Əl-Əfsəd İbrahim Xəllov görüşü bitirdi. Zirə onu 1-1 hesabı ilə qələbə qazandı.
Zira futbol severlerine təbrik edirəm Neftçi, idman klubuna isə bundan sonraki görüşlərdə uğurlar. Görüşü sizlər üçün mən Heydər Əliyev şərh etdim. Sağ olun, salamat qalın, gələn görüşlərə dək.